Sevda Yahyayeva və Dostlar qrupu. İndi onların yepyeni duetlərini sizə təqdim edəcəyik. Dostlar qrupu deyəsən and içiblər ki, show biznesdə bütün müğənnilərlə duet oxuyacaqlar. Amma düz deyirlər. Tək ki duetləri ifalardan ibarət olsun, qalmaqallardan yox. Son zamanlar zövqlü və dəbli libasları ilə Sevda Yahyayeva diqqətləri öz üzərinə çəkməyi bacarır. Ay Allah, yenə də paltar, yenə qiymət. Yəni ki, bu geyim ümumiyyətlə, doyruq imkan verirsən canım. Hə, paltar yeni bir kolleksiyadandır, çox bəyəndim və aldım. İndi krokodildir, yoxsa qurbağadır, onu deməyəcəm. Əsas odur ki, paltar yenə də deyirəm, sözümün üstündə dururam, yaraşan olsun adama. Eksküziv modeldir. Mənəm. Çox yaraşan. Yəni bir dən fırlanalım. Fırlandı, fırlandı, kimlər döndü, ki zamanlar. Bu, deməli, dəridəndir və dərinin üstündə hamısı əl işidir, əl işləmələrdir və əl işləməsinin üstündə də belə qaşlar var. Bu dəri libasından Sevda deyir ki, hələ heç kimdə yoxdur. Hal-hazırda bir dənə məndədir. Bir də gördüm ki, hə, sabah kimdəsə oldu, qoy olsun da, normal, əsas odur birinci məndədir. Keçək ötən həftələrin birində Dostlar qrupunun onlara açıqladığı duet xəbərinə. Bir gözəl mahnı var, Sevda xanımdan duet olacaq. Dostlar qrupu ilə mən bir söz deməmişəm. Buradan demək istəyirəm ki, Dostlar qrupuna, onlar yenidirlər, mən onlara uğurlar arzularam. Ancaq ki, mənim yerimə qərar vermək lazım deyil. Çünki duet oxuyanda eyni fikir olmalıdır, yəni razılıq olmalıdır. Mən heç xəbərim yoxdur, sizdən eşidirəm. Sevda Yahyayeva dostların yalanını üzə çıxartdı. Bir-iki mahnılar var ki, xoşuma gəlir. Bugünləri mənim adımı çəkməklə ki, duet oxuyacaq, heç mənə soruşmamış, müsahibə verdilər onlara. Bu mənim xoşuma gəlmədi. Əlbəttə onlar mənim adımı çəkməlidirlər, çünki Dostlar qrupu Sevda Yahyayeva reklamlar. Öz başına qərar verdilər, çox səhv ediblər və bu sözlərinə görə də onlarla duet heç vaxt ifa eləməyəcək. Siz elə bilirsiniz, indi qalmaqal olacaq. Yox, yox, sürətin ardına diqqətlə baxın. Əslində, prodüserlərlə prodüserlər danışıb, əslində... Onda prodüserlərlə də prodüser oxuyur. Sevda və dostların dueti baş tutacaq. Dostlar qrupunun yenilikləri həmişə onlarda olur. Ayrıslan, bilirsən ki, həmişə nəyimiz olur, gəlirik qaça-qaça. Ayrıslan, filan mahnımız var, filan klipimiz var. Məndə deyilədir, onlardır. İnşallah inanırıq ki, Sevda xanımdan duetimiz uğurlu olacaq. Mən əbəs yerə deməmişdim Sevda xanımdan duet oxuyacaq. Bak, gördünüz necə ürəyini aldı. Mahnı musiqisi Əhmədə sözləri mənə aiddir. O mahnını yazdıq, hazırladıq. Açıq o mahnını maşında yazmışdıq. Düşünməmişdik ki, o mahnı belə böyüyər, şişər. Amma doğrudan da pis mahnı deyil. İnşallah görərsiniz. Adı nədir? Yar mısan, yoxsa yad mısan? Sevda və Dostlar qrupunun ifa edəcəyi dueti ilk dəfə biz sizə təqdim edirik. Məşhurların hazır layihəsini onlarda gözləyin. Ağlaya-ağlaya qışqırdım, mən
ayıldım onun səsinə, gördüm ki o ağlayır. Qız atası onlarda. Привет, я Эмин, специально для онлар. Mən sənətkar deyiləm. Mən onun üçün nəsə bir doğma bir insan kimiyəm. 4 qızı necə böyüdəcəm? Mən də istəyirəm bu yarımamış bacım kimi ərə versin mənim anam.